Salyanda COVID-19'a qarşı vaksinasiya prosesinə yanvarın 19-undan başlanılıb. Strategiyaya uyğun olaraq vaksinasiyanın birinci mərhələsində səhiyyə işçiləri peyvənd olunub. Fevralın 8-dən etibarən isə yaşı 65-dən yuxarı olan sakinlərin peyvəndi aparılırdı. Artıq Salyan rayon mərkəzi xəstəxanasında peyvəndin ikinci dozasının vurulması prosesinə başlanılıb. Müxtəlif sahələrdə çalışan insanlara, yerli sakinlərə peyvəndin ikinci dozası vurulub. Peyvənd olunanlar arasında rayon icra hakimiyyəti aparatının rəhbərliyi də olub. Yaşı 65-dən yuxarı olan aparat rəsmiləri müayinədən sonra ikinci vaksinasiyaya buraxılıb. Salyan rayon mərkəzi xəstəxanasında əhalinin pandemiyaya qarşı vaksinasiya prosesinin mütəşəkkil qaydada aparılması üçün lazımi tədbirlər görülüb. Belə ki, vaksinasiya prosesini həyata keçirmək üçün xəstəxananın yoluxucu xəstəliklər şöbəsində qəbul, qeydiyyat, xüsusi peyvənd, nəzarət və təcili tibbi yardım otaqları da ayrılıb. COVID-19 əleyhinə vaksinasiyanın ikinci dozasının vurulması prosesi davam edir. 65 yaş üzeri, eləcə də 50 yaş üzeri vətəndaşlar ikinci doza üçün müraciət edirlər. Vaksinasiya prosesində rast gəlmiş hər hansı bir digər fəsad və ya ağırlaşmamız yoxdur. Proses uğurla gedir. İkinci peyvəndi qəbul elədim. Özümü normal hiss edirəm. Heç bir baş ağrısı, halsızlıq hiss etmirəm. Bu təşkil elədiyinə görə ölkə rəhbərliyinə öz təşəkkürümü bildirirəm. Bu ikinci vaksindir, dozanı vurdular mənə. Yəni birinci dozadan sonra da şükürlər olsun ki, bugünə qədər heç bir ağrı hiss eləmədim. Əksinə gümrahlıq hiss elədim. Bu həqiqətdir. Rayonda bugünə kimi 8758 nəfərə koronavirus xəstəliyinə qarşı peyvənd aparılıb. Bunlardan 2559 nəfəri 65 yaşdan yuxarı, 5456 nəfəri isə 60-65 yaş arası, 733 nəfəri isə 50 yaşdan aşağı olan şəxslərdir. Rəhmiyyə Hüseynova, Səmil Şahlaroğlu, Dünya TV.